İnklüziv innovasiyalar cəmiyyətin müxtəlif fərqli gəlir qruplarının innovasiya fəaliyyətləri üzərindən iqtisadi iştirakçılığını təmin edir, onların dəyər yarada bilmə bacarığını və bu dəyərdən faydalana bilmə bacarığını önə çıxarır. Bu da təbii ki, inklüziv innovasiyaların indiki dövrdə əhəmiyyətini xüsusilə artırır. Və bunu başqa bir ifadə ilə bunu mən belə izah edə bilərəm ki, inklüziv innovasiyalar həm də cəmiyyətdə mövcud olan fərqli niyyətlərin, fərqli fikirlərin iştirakçılığını təmin edir. Bugünə qədərki araşdırmalar və bəzi tədqiqlər göstərir ki, inklüziv innovasiyaları daha çox insanın rifahı üçün istifadə etmək mümkündür. Yəni, innovasiyalar əslində yalnız bir qrupun deyil, daha çox insanların rifahı üçün istifadə oluna bilər. Amma burada bir sual yaranır ki, necə? Bu nə cür yarana bilər? Təbii ki, bu sualı cavablandırmaq üçün əvvəlcə inklüziv inkişaf anlayışına və innovasiya anlayışına ayrı-ayrılıqda baxmaq lazımdır. Onları təbiətini təhlil etmək lazımdır. Qısaca onu deyim ki, inklüziv inkişaf iqtisadi və sosial olaraq kənarda qalmış qrupların, fərqli gəlir qruplarının innovasiya fəaliyyətləri üzərindən və ümumiyyətlə iqtisadi fəaliyyətlər üzərindən iştirakçılığını təmin edir. Bunu bir formada belə anlamaq olar ki, inklüziv inkişaf cəmiyyətin müxtəlif tərəflərinin iqtisadi iştirakçılığını təmin edir. Eyni zamanda innovasiyalara baxsaq, görə bilərik ki, innovasiyalar cəmiyyətdə qarşıya çıxan müxtəlif problemlərə, məsələlərə yenilikçi, daha dayanıqlı həll yolları ortaya çıxarır və bir də innovasiyaların digər bir xüsusiyyəti var ki, 1950-ci illərdən bu yana innovasiyalar iqtisadi artımın əsas sürətləndirici faktorlarından biridir. Xüsusilə də 21-ci əsrdə biz görürük ki, innovasiyalar iqtisadi artımda böyük gücə, paya sahibdirlər və bir də son illərdə bu iki istiqamətin, yəni inklüziv inkişafın və ya başqa ifadə ilə əhatə edici inkişafın və innovasiyaların ortaq bir anlayışı ortaya çıxıb. Bu da inklüziv innovasiyalardır. Bunu qısaca ifadə etsəm, belə demək olar ki, inklüziv innovasiyalar cəmiyyətin müxtəlif fərqli gəlir qruplarının innovasiya fəaliyyətləri üzərindən iqtisadi iştirakçılığını təmin edir, onların dəyər yarada bilmə bacarığını və bu dəyərdən faydalana bilmə bacarığını önə çıxarır. Bu da təbii ki, inklüziv innovasiyaların indiki dövrdə əhəmiyyətini xüsusilə artırır. Və bunu başqa bir ifadə ilə bunu mən belə izah edə bilərəm ki, inklüziv innovasiyalar həm də cəmiyyətdə mövcud olan fərqli niyyətlərin, fərqli fikirlərin iştirakçılığını təmin edir. Bir də burada təbii ki, biz başqa tərəfdən məsələyə yanaşsaq, bu inklüziv innovasiyalar ümumiyyətlə niyə bu qədər vacibdir və bunlara ehtiyac hardan yaranıb? Belə bir sual ortaya çıxır. Təbii ki, inklüziv innovasiyaların ortaya çıxma ehtiyacı, tələbi, yəni cəmiyyətdən gələn tələbinin müxtəlif səbəbləri var və bunun əsas iqtisadi səbəblərindən biri də son 10 illiklərdə cəmiyyətin fərqli tərəflərində gəlir və imkan bərabərsizliyinin ciddi şəkildə yüksəlməsidir. Yəni, biz əgər bugünə qədər təhlillərə baxsaq, aparılan araşdırmalara baxsaq, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı OECD, Beynəlxalq Valyuta Fondunun və digər qlobal təşkilatların hesabatlarına, təhlillərinə baxsaq, görərik ki, son 10 illiklərdə dünyanın ən zəngin 10% əhalisi ilə digər gəlir qrupları arasındakı bərabərsizlik, gəlir və imkan bərabərsizliyi ciddi şəkildə yüksəlib və bu bərabərsizlik nəticədə onların imkanları arasında da fərqliliklər yaradır. Yəni, varlılar get-gedə daha da zənginləşir, onların imkanları artır, yoxsullar isə daha da yoxsullaşır, onların imkanları da daralır. Və nəticədə belə bir mühit təhsildə, səhiyyədə, siyasətdə, iqtisadiyyatda və başqa bütün sahələrdə bərabərsizliyi daha da dərinləşdirir, kəskinləşdirir və bu təbii ki, heç də cəmiyyətlər üçün heç də arzu olunan deyil və əgər biz yenə də müxtəlif təcrübələrə, müxtəlif araşdırmalara baxsaq, görərik ki, gəlir və imkan bərabərsizliyi inkişaf səviyyəsinə asılı olmayaraq demək olar ki, əksər ölkələrdə var. Yəni, inkişaf etmiş ölkələrdə də var, inkişaf etməkdə olan ölkələrdə var, tamamilə geri qalmış ölkələrdə də var. Amma təbii ki, bu inkişaf etməkdə olan və geri qalmış ölkələrdə daha çox önə çıxır, daha çox özünü biruzə verir. Bunun da öz səbəbləri var. Çünki həmin bu qeyd etdiyim ölkələrdə birincisi imkanlar zəifdir və
bu zəif imkanları şərtləndirən də bəzi amillər, faktorlar var. Bunlardan mən düşünürəm ki, yəni bu əsas amillərdən biri həmin cəmiyyətlərin əsasən mühafizəkar cəmiyyətlər olmasıdır. Çünki mühafizəkar cəmiyyətlərdə adətən innovasiyalara, innovativ fikirlərə olan münasibət ilk etapda çox sərt olur və bəzi stereotiplər var hətta. Ona görə də biz görürük ki, bugün mühafizəkar cəmiyyətlər başda olmaqla dünyanın əksər ölkələrində hələ də qadınların innovasiya sahibkarlığında, eyni zamanda innovasiya yönlü, yəni fərqli yaş qruplarında, fərqli sosial statusa malik insanların innovasiya fəaliyyətlərində nəticələr arzu olunan deyil. Yəni indikindən daha da yaxşı ola bilərdi, amma hələ ki bizim o gözlədiyimiz inklüziv inkişafı şərtləndirən nəticələr hələ də ortaya çıxa bilməyib. Bu onu deməyə əsas verir ki, 21-ci əsrdə cəmiyyətlərin əsas məsələlərindən biri məhz inklüziv inkişafa nail olmaq və buna müxtəlif yollarla, üsullarla nail olmaqdır ki, bugünkü, yəni bizim bu müzakirənin də bu mövzunun da tərəfi innovasiya yolu ilə inklüziv inkişafa nail olmaqdır. İnklüziv innovasiyaları nəzərə alaraq dəstəkləyən digər təməl konsepsiyalar var. Bunlara misal olaraq triple helix modelini, yəni 3 tərəfli inkişaf modelini qeyd etmək olar. Eyni zamanda quadruple helix 4 tərəfli inkişaf modelini qeyd etmək olar. Yəni bu iki modellər arasında keçidi mən qısaca izah etmək istəyirəm. Triple helix modelində bu günə qədər əsasən əldə edilən uğurlar universitetlərlə dövlətin fərqli qurumları və sənayenin ortaq əməkdaşlığı ilə əldə edilib. Amma quadruple helix modeli isə son bir neçə ildə artıq önə çıxarılır. Bu modeldə əlavə bir tərəf var, vətəndaş cəmiyyətləri. Çünki vətəndaş cəmiyyətlərinin 21-ci əsrdə xüsusilə də innovasiya fəaliyyətlərindəki təsirləri, mümkün rolu qabardılır və bu baxımdan da bax bu qeyd etdiyimiz yeni inkişaf modelinə, innovasiya modelinə daxil edilib. Bununla yanaşı mən eyni zamanda son 5 ildə dünyada qlobal iqtisadiyyatda önə çıxan 4-cü sənaye inqilabı və başqa ifadə ilə sənaye 4.0-ı qeyd etmək istəyirəm. Bir də sənaye 4.0-dan sənaye 5.0-a bir keçid var. Məsələn, bu ilin əvvəlində, 2021-ci ilin əvvəlində Avropa Birliyi yeni bir niyyət sənədi ortaya qoyub, 5-ci nəsil sənaye ilə bağlı. Bu sənaye inqilabının konseptinin də əsas kontrolları insan rifahıdır. Yəni insanı mərkəzdə saxlayıb bir inkişaf modeli təqdim etməyə çalışır. Düşünürəm ki, bax bu iki təməl konsepsiyaları nəzərə alıb biz inklüziv innovasiyaların nə qədər əhəmiyyətli olduğunu anlaya bilərik. Bu təbii ki, inkişaf etmiş cəmiyyətlər üçün də, inkişaf etməkdə olan və digər cəmiyyətlər üçün də eynidir. O zaman başqa bir sual ortaya çıxır ki, inklüziv inkişafa innovasiya yolu ilə nə cür, hansı üsullarla, hansı metodlarla nail olmaq olar? Mən əvvəldə də qeyd etdim ki, innovasiyalar əslində iqtisadi artımı sürətləndirə bilən amillərdir. İnnovasiya sistemi ümumiyyətlə iqtisadi inkişafı, dayanıqlı iqtisadi inkişafı əldə etmək üçün əsas faktorlardan hesab olunur. Amma bu günə qədərki təcrübələr göstərir ki, innovasiyalarda əsas axın və ya ana axın innovasiyalar adlandırılan deyilən bir istiqamət ki var, onlar bu günə qədər bir formada bərabərsizliyin artmasına səbəb olublar eyni zamanda. Yəni böyük şirkətlərin, transmilli şirkətlərin əsasən innovasiyalarda dominantlıq etməsi digər orta və kiçik həcmli şirkətləri, bəzən də startap niyyətlərini elə ilk etapda belə zəiflədib. Onların iştirakçılığına imkan verməyib. Bu baxımdan mən düşünürəm ki, innovasiyaların həm də bu xüsusiyyətinə də diqqət yetirmək lazımdır ki, onları inklüziv inkişaf üçün nə cür istifadə edə bilərik sualına da cavab verə bilək. Burada bir neçə mərhələ var ki, onları izləmək mən düşünürəm ki, cəmiyyətlər üçün önəmli olar. Burada xüsusilə də innovasiya fəaliyyətlərinin müxtəlif qrupları, müxtəlif fərdləri əhatə etməsi vacibdir. İkincisi, innovasiya proseslərinin fərqli tərəflərinin inkişaf etməsi vacibdir, yəni müxtəlif niyyətlərin inkişaf etməsi vacibdir. Üçüncüsü, bax bu innovasiya fəaliyyətlərinin müsbət və mənfi tərəflərinin təsbit edilməsi, öyrənilməsi vacibdir və dördüncüsü isə innovasiya fəaliyyətinə bir sistematik yanaşmanın ortaya qoyulması vacibdir. Bunları əsas alaraq demək olar ki, yəni bütün bu siyasətlər nəticədə yəni sosial, sənaye və sahəvi olaraq inklüzivliyi şərtləndirir. Bu da təbii ki, yekunda müxtəlif fərdlərin, sahibkarların, istehsal sahələrinin, yəni sənaye olaraq istehsal sahələrinin və müxtəlif regionların, sahəvi olaraq müxtəlif regionların iqtisadi iştirakçılığını artırmağa yönəlik siyasətlərdir. Bu baxımdan düşünürəm ki, biz bir də əsas axın innovasiya modellərindən kök innovasiya modellərinə də keçidi
qısaca təhlil edə bilərik. Çünki mən bayaq da qeyd etdim ki, əsas axın innovasiya modelləri bəzən bərabərsizliyi sürətləndirə bilirlər. Amma kök innovasiya modelləri isə yerlərdə olan o sadə innovasiya niyyətlərinin, fikirlərinin məhsula çevrilməsi və bazarda rəqabətdə iştirak etməsinə gətirib çıxara bilər. Bu baxımdan düşünürəm ki, startapların, belə deyək ki, fərqli innovasiya niyyətlərinin həm bazarda iştirakçılığı, həm də onların rəqabətdə dayanıqlı ola bilməsi üçün fərqli siyasətlər, xüsusilə də başlanğıc kapitalının təmin edilməsi, maliyyə inklüzivliyinin təmin edilməsi, digər infrastruktur imkanlarının bərabər imkanlı və ədalətli olması bu baxımdan düşünürəm ki, əhəmiyyətlidir və bu siyasətlərin əslində çərçivəsini təşkil edir. Amma yekun olaraq onu mən qeyd edə bilərəm ki, inklüziv innovasiya keçid siyasətləri əsasən həmin o siyasət çərçivələrinin nə qədər əhatəedici olmasından asılıdır, yəni onun dərəcəsindən asılıdır. Bu istiqamətdə mən Azərbaycanla bağlı bir neçə fikrimi bölüşmək istəyirəm. Təbii ki, Azərbaycan kiçik və inkişaf etməkdə olan bir ölkə kimi əslində orta və uzun müddətdə dayanıqlı iqtisadi inkişafı hədəfləməli olan bir ölkədir və təbii ki, dayanıqlı iqtisadi inkişafda əsasən innovasiyaların iştirakçılığı ilə təmin oluna bilir. Azərbaycan öncə burada inklüziv inkişaf və innovasiya baxımından öz siyasət hədəflərini, xüsusilə də orta və uzun müddətdə siyasət hədəflərini dəqiq müəyyən etməsi vacibdir. Yəni hansı sahələrdə, nə cür, hansı formada? Çünki bilirsiniz ki, innovasiyaların fərqli formaları var. Yəni biz burada sadə innovasiyaları qeyd edə bilərik, tamamilə dəyişdirən radikal innovasiyaları qeyd edə bilərik, proses və məhsul innovasiyalarını qeyd edə bilərik, sosial innovasiyaları qeyd edə bilərik. Bütün bunlar düşünürəm ki, Azərbaycanın növbəti dövrlərdə orta və uzun hədəfdə öz siyasətlərini müəyyən etməsində əsas amillərdən, əsas faktorlardan biridir və təbii ki, burada Azərbaycanın sosial inkişaf olaraq inklüziv innovasiyaları önə çıxarması həm də orta və uzun müddətdə Azərbaycan insanının gəlirlərini də artıra bilər, rifahını da yüksəldə bilər. Amma bunun üçün bəzi şərtlər lazımdır. Yəni Azərbaycanda inklüziv innovasiyaları inkişaf etdirmək üçün bəzi təməl şərtlər lazımdır ki, onlar təmin olunmalıdır. Məsələn, mən burada əqli mülkiyyətin ədalətli şəkildə təmin edilməsi və qorunmasını qeyd edə bilərəm. Çünki bazar iqtisadiyyatında hər nə qədər belə deyək ki, fiziki mülkiyyətin qorunması investisiyalar üçün, biznesin inkişafı üçün bir qarantiyadırsa, bir çərçivədirsə, eyni zamanda əqli mülkiyyətin, patentlərin də təmin olunması və qorunması innovasiyaların inkişafı üçün əsas şərtlərdən biridir. Yəni nəticə etibarilə innovasiyalar insan ağlının məhsuludur. İnsan ağlı isə əsasən əqli mülkiyyət hüquqlarının qorunması ilə təmin oluna bilər. Düşünürəm ki, bizim ölkəmizin bu baxımdan keçməli olduğu bir yol var, tətbiq etməli olduğu siyasətlər var. İkinci istiqamət düşünürəm ki, rəqabətin təmin olunmasıdır. Yəni ədalətli rəqabətin təmin olunmasıdır. Çünki daxili bazarda rəqabəti təmin etmədən insanların innovasiya niyyətlərinin iştirakçılığını da təmin etmək olmur. Çünki adətən həm əqli mülkiyyət qorunmadan, həm rəqabət təmin olunmadan fərdlər öz innovativ fikirlərini bazara təqdim etməkdən çəkinirlər. Onun bir qarantiyasını görmədikləri üçün və ya da ki, mümkün nəticələrini görmədikləri üçün o fikirləri özlərində saxlayırlar, bazara təqdim etməkdən, məhsula çevirməkdən çəkinirlər. Və təbii ki, bunlarla yanaşı mən düşünürəm ki, həm bayaq da qeyd etdiyim kimi, başlanğıc kapitallı imkanlarının təmin olunması, maliyyə inklüzivliyinin təmin olunması, xüsusilə də cəmiyyətin fərqli gəlir qruplarının, sosial statusya malik insanlarının innovasiya üzrə iştirakçılığının təmin olunması. Burada təbii ki, biz qadınların sahibkarlıq fəaliyyətlərində iştirakını qeyd edə bilərik və yaxud da ki, gənc fikirlərin, innovasiya məhsulu yönündə olan gənc fikirlərin iştirakçılığını qeyd edə bilərik. Bütün bu fikirlər mən düşünürəm ki, Azərbaycanda bundan sonraki dövrdə innovasiyaların inklüziv ola bilməsi, inklüziv inkişaf yarada bilməsi baxımından vacibdir və yekunda Azərbaycanla bağlı onu qeyd etmək olar ki, Azərbaycanın bu istiqamətdə uğur qazana bilməsi üçün təbii ki, əsas olaraq ədalətli, bərabər imkanlı və rəqabətli bir ekosistemə, mühitə ehtiyacı var və bu təmin olunduqdan sonra Azərbaycanın da bu istiqamətdə uğur qazana bilər deyə düşünürəm. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın.
İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.